Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlının əmri ilə bir saylı kliniki tibbi mərkəzin direktoru Dadaşov Ədalət İmamcanoğlu öz xahişi ilə tutduğu vəzifədən azad edilib. Bu barədə bir qaza təbibdən məlumat verilib. Təbibin idarə heyəti sədrinin digər müvafiq əmri ilə tibb üzrə fəlsəfə doktoru Qafarov İlham Heydəroğlu, xəstəxananın direktoru Mənsimov Hüseyin Məcidoğlu isə direktorun müalicə işləri üzrə müavini baş həkimi vəzifəsinə təyin edilib.